Choose the correct variant. Düzgün varyantı seçin. Looking for a part-time cook for a cafe. Kafe için yarım iştah aşpaz aktarılır. Must have at least 2 years of experience and be able to prepare both vegetarian and non-vegetarian dishes. En azından ikili təcrübəsi olmalıdır və hər ikisi vegetarian və vegetarian olmayan yeməkləri hazırlamağı bacarmalıdır. A cook with less than 2 years of experience is preferred. En azından, yəni 2 ildən daha az təcrübəsi olan bir aşbaza üstünlük verilir. 2 ildən en az 2 il təcrübəsi olmalıydı. Buna görə yanlışdır cümləmiz. The job is for a full-time position only. İş yalnız bütöv ştatın vəzifəsi üçün nəzərdə tutulub. Part-time cook qeyd olunduğu üçün cümləmiz yanlışdır. Experience in cooking is not necessary for this job. Bişirmə bilmə qabiliyyəti, təcrübəsi bu iş üçün vacib deyil, əksinə vacib idi. The job requires a cook with experience in preparing only vegetarian food. Yalnız deyir ki, vegetarian yemək hazırlamağı bacarma təcrübəsi tələb olunur. Yanlışdır, hər ikisi həm vegetarian, həm də vegetarian olmayan yeməkləri hazırlamalıydı. The cafe needs a cook who can prepare both vegetarian and non-vegetarian dishes. Kafenin hər ikisi, yəni həm vegetarian, həm də vegetarian olmayan yeməkləri hazırlaya bilən bir aşbaza ehtiyacı var. Sonuncu cümləyə əsasən düzgün variant götürüləcəkdir.